Əfqanıstanda sülh müzakirələri həftəsi gərgin keçib. Kabildə bir Amerika əskəri də daxil edilməklə, onlarla insanın ölümünə səbəb olan hücumdan sonra Donald Trump Əfqanıstan prezidenti və Talibanla gizli müzakirələri təxirə salır. Mən başa düşdüyüm qədər onlar öldürülüb. Bir neçə gün sonra Taliban Moskvada görüş keçirir. Taliban Vaşinqtonla müzakirələrin davam etdiriləcəyini bildirsə də, 100 illərlə mübarizəsinin davamına da hazır olduğunu bəyan edib. NATO-nun hərbi liderləri ötən həftə sonu Sloveniyada keçirilən görüş zamanı Əfqanıstanla bağlı qayğıları sakitləşdirməyə çalışıb. Əfqanıstanla bağlı bir sıra narahatlıqlar mövcuddur. Hazırda biz NATO tərəfdaşlarına, ABŞ-ın və NATO-nun öhdəliyinə sadiq qaldığına dair mesajlar göndəririk. Missiyamız davam etdirilir. NATO-nun hərbi liderlərinin rəhbərləri də öhdəliklərin yekdil olduğunu deyib. Bu mövzuda parçalanma mövcud deyil. Müttəfiqlər tamamilə möhkəm vəhdətə malikdir və bugün Əfqanıstan missiyasına sadiq olduqlarını bir daha təsdiq etdilər. Əfqanıstanda prezident seçkiləri öncəsi NATO komandirlərini zorakılıqların artacağı narahat edir. Seçkilər çox ehtimal ki, mükəmməl olmayacaq. Amma seçkilərin mümkün qədər təhlükəsiz və etibarlı olacağından əmin olmağın yollarını müəyyən etmək üçün bütün imkanlara əl atılacaq. Seçkilərə qatılacaq hazırki prezident Əşrəf Qani isə atəşkəs əldə edilməyincə Talibanla müzakirələrin baş tutmayacağını deyir.